Salam, hər vaxtınız xeyir dəyərli dostlar. Bugün coğrafiya 6-cı sinif KSG 3 paylaşıram sizlərlə, amma ola bilsin ki, sizin müəlliməniz fərqli KSG hazırlasın. Yəni buna qarantiya vermirəm, amma tapdığım bir KSG nümunəsidir. Bunu izah edəcəm sizə. Deməli, bunu əslində keçmişik uşaqlar. Bunların hamısını keçmişik. Siz bilirəm ki, bunları yaxşı mənimsəmisiniz, ancaq yenə də izahını verəcəm. Himalay dağlarının hündürlüyü neçə metrdir? Tez-tez deyəcəm amma. 8849 metrdir bilirik. Sagarmata Milli Parkı hansı ölkədə? Bunu keçmişik. Nepalda yerləşir. Dünyanın ən yüksək zibilliyi adlandırılan yer hansıdır? Bu yadınızdadırsa Himalayın ən hündür zirvəsi Camalongmadır. Turistlər ora çox gəldiyi üçün ora zibillər atırlar. Ona görə də əsas da hündür ərazilərində dayanıb dincəlmək məqsədilə dayanırlar və orada çoxlu zibilliklər formalaşır. Bu da Camalongma olacaq variant. A variantı. Çöl tədqiqatı əsasən hansı ərazilərdə aparılır? Əsasən lokal ərazilərdə, yəni kiçik ərazilərdə aparılır, çox da böyük yox. Daha sonra keyfiyyət tipli məlumatlara hansılar aiddir? Demişdik, kəmiyyət var, bir də keyfiyyət var. Əgər hesablama varsa, hesablama işi varsa, sayı, eni, uzunluğu, sahəsi, belə şeylər varsa olacaq kəmiyyət tipli, amma keyfiyyət tipli şəkillər aid olacaq. A variantı. Ərazidən nümunələrin yığılması, ölçmə işlərinin aparılması mərhələsidir. Bu hansı mərhələdir? Söhbət təhlil mərhələsindən gedir. Tədqiqatın, deməli, tədqiqat aparılma mərhələsindən gedir. Deməli, ərazidən nümunələrin yığılması, ölçmə işləri, burada deməli tədqiqat məlumatların təhlili D variantı olacaq. Argentinanın Rosario şəhərlərindəki şagirdlər hansı çayın sahilində çöl tədqiqatı aparırlar? Argentinanın Parana çayının sahilində Rosario şəhərində tədqiqat aparırdılar. Yadınızdadırsa bunu da keçmişik. Çöl tədqiqatı mərhələsinin ardıcıl düzünün tədqiqat planı, məlumatların toplanması, tədqiqat sualı və məlumatların təhlili. İlk öncə tədqiqat sualı hazırlanırdı, sonra plan çıxarılırdı. Daha sonra məlumatlar toplanılaraq təhlil edilirdi və nəticə çıxarılırdı. Nəticəni verməyibdi. Birinci olacaq tədqiqat sualı 3, 1, 2, 4. A variantı. Tədqiqatın hansı mərhələsində çıxarılan nəticələrin dəqiqliyi, etibarlılığı vacibdir. Burada nəticələrin təqdimatı bölünməsində. Çöl tədqiqatı mərhələlərinə aid uyğunsuzluğu müəyyən edin. Çöl tədqiqatı mərhələlərinə aid uyğunsuzluğu istəyir bizdə. Tədqiqat sualı lokal problem, məlumatın toplanması sorğu, tədqiqat nəticələrinin təqdimatı, təqdimat mərhələsi, tədqiqat planı, tədqiqatın məkanı, məlumatın təhlili, müsahibə mərhələsi. Dərslikdən göstərmək istədim sizə. Deməli, burada fikir versəz, məlumatın təhlili mərhələsində orada yazılmışdı ki, sorğu. Sorğudur, deməli, əraziyə aid məlumatların aparılmasıdır, ölçmə işləridir, müsahibələrdir, sorğudur, şəkildir. Bunlar məlumatların toplanması mərhələsinə aiddir. Məlumatın təhlili mərhələsinə aid deyil, ancaq orada məlumatın təhlili mərhələsi verilmişdir deyə səhv götürüləcək. Amma təhlil edilməsi, nəticələr əldə etmək üçün toplanmış məlumatların hesablanması, təhlili, müzakirəsi, müsahibəsi, müqayisəsi, bunlar təhlil mərhələsinə aiddir. Ona görə də burada cavabımız D variantı, yəni məlumatın təhlilinə müsahibə mərhələsi olmaz. Məlumatın toplanması mərhələsinə sorğu, müsahibə adlandıra bilərik bu hissəyə. Təhlilinə müsahibə olmaz. Cavabımız olacaq D variantı. Bu sadəcə tapdığım bir KSG nümunəsidir. Bir daha deyirəm, yəni özüm hazırladığım deyil və sizin müəlliməniz hansı KSG-ni hazırlayacaq, o da məlum deyil. Ona görə hər hansı bir KSG-ni paylaşmış oldum sizlərlə. Hər birinizə uğurlar arzulayıram. Gələn dərslərimizdə görüşmək üzrə. Sağ olun.